Selam. Bugün sizlerle değer sınav imtihanının, değer neşelerinin 4. sınav imtihanının fizika suallarına bakacak. Buluk sınav imtihanıdır. Demek 11. sınıfın fizika suallarına bakak A varyantıdır. 11. sınıfın fizika suallarına varyantı yani 1. grupun sualları ile 4. grupun sualları aynıdır. 31. sualımızda nedir? Düzxətliyə hərəkət edən cismin sürətinin modulunun zamandan asılı qrafik verilmişdir. 4 saniyə müddətində cismin orta sürəti 30 metr bölünsün saniyə olubsa cismin başlanğıc sürətini hesablayın. Demək ki, orta sürət V orta bərabərdir 30 metr bölünsün saniyə olub və bizdən başlanğıc sürəti soruşur. Başlanğıc sürət təbii ki, bax budur, bunu bizdən soruşur. Bunun üçün biz necə yazacaq? Orta sürət belə də yaza bilərik. V orta təcili hərəkət üçün V orta bərabər V0 plus A vurulsun T bölünsün 2-dir. Buradan A-nı yaza bilərik. A bərabərdir V minus V0 bölünsün T-yə. V son sürətdir 2V. Çıxılsın V, V0 V-dir. Bölünsün T, bu da bərabər V bölünsün T-yə. Gətirib yerinə yazsaq, yazarıq, bərabərdir. V0'ımız V'dir, plus A, V bölünsün T, vurulsun T, bölünsün 2'dir. T'ler ixtisar gedir, qalır nə? Bərabərdir, V plus, V bölünsün 2'ye. Buradan orta sürət neçədir? Orta sürət 30'dur. 30 bərabərdir, hər tərəfin 2'ye vurum, 60 bərabərdir. 2V plus V'ye, buradan 3V bərabərdir 60'a, V bərabərdir 20'ye. Yəni V0 V'ye bərabərdir, bu da bərabər 20 doğru cavab B-bəndi olacaq. Növbəti 32. suala baxırıq. İki cisim müxtəlif radiusu çevrələr üzrə bərabər sürətli hərəkət edir. Cisimlərin xətti sürətləri bərabərdir. Bu cisimlərin, demək bu cisimlərin dövrətmə periodlarını hesablayın. Bildiyimiz kimi, demək həm burada bucaq sürəti omega 1 omega a bərabərdir omega b-yə, həm bunların tezlikləri bərabərdir, həm də periodları bərabərdir. TA bölünsün TB nisbəti də 1-i verəcək. Doğru cavab 1-dir E-bəndi. 33-cü suala baxırıq. 33-cü sualda bizə görə ki, nə deyir? 33-cü sualda da demək, bizdən soruşur ki, sürtünməsiz müstəvidə eyni istiqamətdə hərəkət edən cismin qeyri-elastiki toqquşmasından sonraki sürətinin modulunu hesablayın. Burada eyni istiqamət deyir, sadəcə şəkillərə görə həll edilir. Ola bilsin, demək, şərtdə səhv düşüb. Diaqram üsulundan da istifadə edə bilərik. Diaqram üsulunda M1 V1 sağa doğru M1 0,5 vurulsun. V1-imiz neçədir? V1-i də verib 2. M2 V2 sola doğru hərəkət edir. V2 M2 1,5 vurulsun 4. Demək sağa doğru 1-dir. Sola doğru impuls dəyişməsi 6. Demək cisim əgər soruşsa hansı istiqamətdə hərəkət edir? Cisim sola doğru 5 kiloqram vurulsun, metr bölünsün, saniyə sürətlə hərəkət edir. Əgər soruşsa ki bizdən hansı sürətlə hərəkət edir? 5 bölünsün M1 plus M2-dən 0,5 plus 1,5 bərabər 5 bölünsün 2-dən 2,5. Və yaxud da bunun düsturu da var. M1 modulda M1 V1 çıxılsın M2 V2 bərabər M1 plus M2 vurulsun V-dən V-ni tapsız eyni şey verəcək. 2,5 olacaq. 34-ün sualda ayın səthində M1 kütləli cismə ay tərəfindən təsir edən cazibə qüvvəsi yer səthindəki M1 kütləli cismə təsir edən cazibə M2 kütləli cismə təsir edən cazibə qüvvəsinə bərabərdir. Bu cisimlərin kütlələri arasında hansı münasibət doğrudur? Demək, burada J ayı da verib, 1,6, J yeri də verib, 10. İndi bunu biz necə yazarıq? Burada, yəni, bizə deyir ki, ay tərəfindən təsir edən cazibə qüvvəsi yer səthindəki M2 kütləli cismə təsir edən cazibə qüvvəsinə bərabərdir. Bax, bunu deyir, bərabərdir. Bərabər olduğuna görə F ay yazaram, bərabər F yerə. Bunun üçün, bunu belə yazıram. M1J demək, ay bərabərdir. M1J ay bərabərdir. M2J yerə. Demək, M1 vurulsun. M1 vurulsun J ay 1,6 bərabər M2 vurulsun 10-a. Buradan M1 bərabərdir. 10M2 bölünsün 1,6-ya. 10'u 1,6'ya böləndə təqribən 6,25 eləyir. 6,25 M2-ni vermiş olacaq. M1 bərabər 6,25 M2 olacaq. 34-də demək ki, doğru cavab olacaq A bəndi. Növbəti sualımıza baxırıq. Növbəti sualımız isə 35-ci sualdır. 35-ci sual. Demək, ipə bağlanmış cisim şaquli aşağı yönəlmiş
təcillə hərəkət etdirilir. İPT yarından gəlmə qüvvəsinin təcilinin modulunda nasıl krafki. Demək bu üçün ağırlıq qüvvəsi MJ aşağıdır. Təcillə aşağı hərəkət edir. Hərəkət edirsə MJ çıxılsın T bərabərdir MA'dır. Çünki MJ ağırlıq qüvvəsi T gəlmədən böyükdür. Buradan T gəlməni tapsaq MJ minus MA yazarıq. Bu da bərabərdir M vurulsun J minus A'dan doğru cavab e-bəndini almış olarak. Növbəti suala baxırıq. Növbəti sualımız demək 36-cı sualdır. 36-cı sualda bizə deyir ki, bizə 36-cı sualda deyir ki, 40 kilogram kütləli cisim üfüqi səth üzrə sabit dartı qüvvəsinin təsiri ilə düz xətri bərabər yeniləşən hərəkət edir. 5 saniyə ərzində bu cisimin sürəti nə qədər demək nə qədər artar? Bunun üçün necə yazarıq demək bunu? Burada da cisim bərabər yeniləşən hərəkət edirsə, demək cisim dartı qüvvəsi sürtünmə qüvvəsindən təbii ki, böyükdür. Dartı qüvvəsi sürtünmə qüvvəsindən böyükdürsə, bunun üçün də bunu belə də yaza bilərik. Yəni, V bərabərdir V0 plus A vurulsun T-yə. Bu da bərabərdir V0 plus F dartı bölünsün M də yaza bilərəm. Burada vurulsun T-də 5-dir, 5 saniyə hərəkət edir. Bu da bərabərdir. Yaxud da bunu bərabər eləməyim, bu şəkildə yazaram. V bərabərdir. V0 plus 80 bölünsün M neçədir? 40 vurulsun 5-ə. Bu da bərabər V0 plus 10. 80, 10. Bu da neçə olacaq? Bizdən deyir ki, bu cisim sürəti nə qədər artar? 10 metr bölünsün saniyə artar. Doğru cavab 36-da C bəndi olacaqdır. Və yaxud da bunu delta V şəklində yaza bilərik. A bərabərdir F bölünsün M. Burada da yaza bilərik. A bərabərdir F bölünsün M-dən 80 bölünsün 42. Yəni delta V bərabər AT şəklində də yaza bilərəm. Delta V bərabərdir AT şəklində də yazsam bu da eləyəcək 2 vurulsun 10. Bu da 2 vurulsun daha doğrusu 5. Bu da bərabərdir 10. Bu şəkildə də yaza bilərəm. Növbəti sual 37-ci sualdır. Cisimə təsir edən dartı qüvvəsinin sürətindən asılı diaqramında hansı nöqtəyə gücün ən böyük qiyməti uyğundur? Güc N bərabərdir A bölünsün T-dir. A F vurulsun S bölünsün T, F vurulsun V-dir. Yəni gücün ən böyük qiyməti həm sürətin, həm də qüvvənin ən böyük qiymətidir. Bu da doğru cavab 2-dir. Yəni 0-dan maksimum məsafədə uzaq götürməliyik. Bu da doğru cavab 2 olacaq. Növbəti sual 38-ci sualdır. 3 metr böl saniyə kvadrat təcillə düz xətri bərabər yavaşlayan deyir. Yavaşlayan hərəkət edirsə, burada sürtünmə qüvvəsi dartı qüvvəsindən böyükdür. Hərəkət edən 6 kilogram kütləli cisimə təsir edən sürüşmə sürtünmə qüvvəsinin qiymətini hesablayın. Burada sürüşmə sürtünmə qüvvəsinin qiymətini necə hesablayarıq? Yəni MA bərabərdir F sürtünmə çıxılsın F dartı yazarıq. Buradan da demək F sürtünməni soruşur. F sürtünmə bərabərdir MA plus F dartıya. Bu da bərabərdir. M neçə verib? 6. Vurulsun A 3-dür plus F dartı 12. 18 plus 12-dən 30 newtonu vermiş olacaq bizə. Doğru cavab sürüşmə sürtünmə qüvvəsini soruşduğuna görə 38-də doğru cavab 30 newton olacaq. Növbəti sual 39-cu sualdır. Pascal vurulsun metr kub bölünsün saniyə kvadrat saniyə necədir? Pascal təzyiqin vahididir. Newton bölünsün metr kvadrat vurulsun metr kub bölünsün saniyə. Burada metrə ixtisar getsə Newton vurulsun metr bölünsün saniyə. Newton bu da F vurulsun V-dir. Bu da F vur V gücdür. Bayaq ki məsələdə də F vur V aid yazmışdıq. Ən böyük qiyməti 2 almışdıq yadınızdadırsa. Silindrik qabda həcmi 0,5 metr kub olan sıxlığı 15,48 gram böl kub metr olan doymayan buxar var. İzotermik prosesdə qazı sıxmağa başlasaq, həcmin hansı qiymətində doymayan buxar doyan buxara çevirlər? Demək, burada necə eləyəcək? Doymayan buxar doyan buxara çevirlər deyirsə, necə yazarıq? Demək, burada bizə deyir ki, izotermik prosesdə qazı sıxmağa başlasaq, izotermik proses temperatur sabitdir, T bərabərdir, konstant. Temperatur sabitdirsə, onda biz bunu belə də yaza bilərik. Rho bərabərdir, M bölünsün V-yə. Həcm azalacaq, kütlə azalacaq, kütlə azalacaqsa həcm də azalacaq. Onda sıxlıq rho bərabərdir, M0, N deyil miydi? Bu da bərabərdir, M0 vurulsun, N bölünsün, V yaza bilərəm. Buradan aram ki, rho ilə V, rho V asılığı, yəni rho 1, V1 bərabərdir, rho 2, V2 asılığını ala bilərəm. Yəni rho V ilə tərs mütənasib asılıq. Demək, buradan bunu necə yazarıq? Demək, rho 1, V1, rho 2, V2. Yəni,
15 tam, bunun burada sağ tarafta yazım, burada yazım yeri yoxdur. 15 tam %48 vurulsun, demek 0,5 idi V1, 0,5 beraberdir. Rho 2 vurulsun V2, yani 25 tam 18 vurulsun V2'ye. Buradan V2'ni tapsak, V2 beraberdir. 15 tam %48 vurulsun 0,5 bölünsün 25,8. Burada ixtisar aparsak, bunu da ixtisar aparaq neçəyə? 3'ə ixtisar aparsak, bu 3'ə ixtisar aparsak 5 tam %16 qalar. 3'ə ixtisar aparsak, daha doğrusu bunu 3'ə ixtisar aparsak neçə qalar? 8, 8 üçün 24, 18'i 8,6. Aha, bunu 2'də 1 kimi yazsam, 5 tam %16 bölünsün, 0,5 2'də 1 kimi yazsam, məxrəcə düşəcək, bu da 17 tam onda 2 eləyəcək. 516 bölür 172, bu da eləyəcək 3 dəfə, 0 tam onda 3 dəfə, doğru cavab 0 tam onda 3 metr kub olacaq. Növbəti sual 41-ci sualdır. 41-ci sualda görək bizə nə deyir? 41-ci sualda bizə deyir ki, demək, başlanğıc təzyiqi 20 kilopaskal, temperaturu 300 kelvin, olan ideal qaz izoxor qızdırılır. Bu prosesin sonunda qazın temperaturu 400 kelvin olarsa, proses zamanı onun təzyiqi nə qədər dəyişmişdir? Proses zamanı təzyiqin dəyişməsi, demək P1-i verib bizə, P1 bərabərdir 20 kilopaskal və T1 də bərabərdir 300 kelvin və bizdən soruşur ki, demək, bunu bir yazıq, bizdən nəyi soruşur? Bizdən soruşur, demək, onun təzyiqi nə qədər dəyişmişdir, təzyiqin dəyişməsini soruşur. Demək, burada bir şeyə nəzər yetirək, izoxor qızdırılır. İzoxor qızdırılır dediyinə görə, yəni həcm sabitdir və bərabərdir, konstant olacaq. Və konstantdırsa, P bölünsün, T bərabərdir, konstant yazarıq. Yəni, P1 bölünsün, P2 bərabərdir, T1 bölünsün, T2 şəklində yazaram. Bunu T1 bölünsün, T2 şəklində yazaram. Qiymətlərini yerinə qoyub yazacaq sadəcə. P1 20 bölünsün. P2-mizi soruşur. P2-ni, daha doğrusu P2-ni tapacağım, hələ soruşmur. Bölünsün T1 300-dür. Bölünsün T2 də 450-dir. 300-450 ixtisar gedəcək neçəyə? İxtisar gedəcək 150-yə. 150 ixtisar gedəcək 2, 3. P2 bərabərdir. 3 vurulsun 20 bölünsün 2-yə. Bu da bərabərdir eləyəcək 30. Demək, dəyişməsini soruşur. Delta P bərabərdir. P2 çıxılsın, P1 bərabər. 30 çıxılsın 20. Bu da bərabər 10 kilopaskal olacaq. Doğru cavab abəndi olar burada. Sonra növbəti suala baxırıq. Burada 40-cı sualı həll elədik mi? 0-100 tutmuşdu. Həll eləmişim deyəsən. Sonra növbəti sual 42-ci sualdır. 42-ci sualda da görək bizə nə deyir? Demək ki, 42-ci sualda da bizdən soruşur ki, atmosfer təzyiqi hansı cihazla ölçülür? Təbii ki, atmosfer təzyiqi barometr, anoloid ölçülür. Higrometr şeyx nöqtəsini ölçülür. Menzurka, demək, həcmi ölçülür. Dinamometr qüvvəni ölçülür. Ariometr də sıxlığı ölçülür. 43-cü sualda nə deyir? 43-cü sualda da bizdən soruşur ki, verilmiş kütlə ideal qazın daxili enerjisinin dəyişməsi hansı ifadə ilə təyin olunur? Delta bərabər 2 də 3-ün yerti ilə təyin olunur. Növbəti sual 44-cü sualdır. 44-cü sualda görək. 44-cü sualda da demək nə soruşur bizdən? Deyir ki, istəyiş mühərrikin faydalı iş əmsalının soyuducuya verdiyi istəyi miqdarından asıq qraf qansıdır. Demək, ETA faydalı iş əmsaldır. Q1 qızdırıcıdan alınan istəyi miqdardır. Q2 isə soyuducuya verilən istəyi miqdardır. ETA bərabərdir. Q1 çıxılsın, Q2 bölünsün, Q1 vurulsun 100%-dir. Bunu belə də yaza bilərik. 1 çıxılsın, Q2 bölünsün, Q1 vurulsun 100% şəklində də yaza bilərik. Və burada təbii ki, bizə deyir ki, istəyiş mühərrikin faydalı iş əmsalının soyuducuya verilən istəyi miqdarının arasılığı və Q1 sabitdir, dəyişmir, konstant verib. Dəyişmirsə, onda ETA-nın Q-dən asılılıq qrafiki təbii ki, bu şəkildə olacaq. Getdikcə azalacaq. 45-ci suala baxırıq. İki eyni ölçülü qablarda müxtəlif miqdarda su və qaz var. Demək ki, hər iki qabın dibinə təsir edən hidrostatik təzyiqlər bərabərdir.
Qabların içərisindəki qazların pH çıxılsın, pB təzyiqlərin fərqi. pH çıx pB-ni soruşur, bax bunu soruşur. pH çıx qazlar deyir. Qazların pH çıx pB fərqini soruşur. Burada demək bu qabın bax burdakı təzyiqlər bərabərdir. Bura A yazsam, burada B yazsam, yəni pA bərabərdir pB-yə. Yəni burada J ru H-dır, J ru H-dır. Buradaki isə təzyiq J ru vurulsun 2H-dır. İndi burada bir şey var. Burada buradakı təzyiq nə idi? J ru H-dır da. Düzdür, heç aşağı baxmıram. Bura J ru H deyil mi? J ru H. Demək PB plus J ru H elə PA-ya bərabərdir də PA-ya. Buradan PA çıxılsın PB də bərabərdir elə J ru H-a. Doğru cavab J ru H olacaq. Sonra növbəti sual 46-cı sualda deyir. İzole edilmiş qabın içərisindəki suya M1 kütləli buz parçası atdıqda, demək burada qab izole edilmiş qaba buz parçası atırıq. Buz parçası atdıqda buzun kütləsini zamandan asılı qrafikinə yazsam buzda ərimə prosesi neçə dəqiqə davam etmişdir? Əvvəlcə buzun kütləsi sabit qalacaq, dəyişməyəcək. Sonra sabit qalıb 5 dəqiqə dəyişməyib, heç bir proses baş verməyib. Sonra getdikcə, bax görürük ki, 5 dəqiqədən 15 dəqiqə artıq buz suya çevrilmişdir bu prosesdə. Burada isə, bu prosesdə isə buz tamamilə sudur. Demək ki, buz suya çevrilməsi prosesi 10 dəqiqə davam etmişdir. Doğru cavab 10 dəqiqə. Növbəti suala baxırıq. Demək, 47-ci sual. Mütləq uzanması... Demək 30 cm nisbi uzanma hissə 0.5 olan rezin çubuğun başlanğıc uzunluğunu hesablayın. Mütləq uzanma delta L-dir. Delta L bərabərdir 30 cm. Bu da bərabər 0.3 m. Nisbi uzanması isə 0.5-dir. Epsilon bərabərdir 0.5 olarsa çubuğun başlanğıc uzunluğu L0-dır. Epsilon bərabərdir delta L bölünsün L0. Bizdən L0 soruşur. L0 bərabərdir delta L bölünsün epsilon. Delta L 0.3 bölünsün epsilon 0.5. Bu da 0.6 metr eləcək. Doğru cavab C bəndidir. 48-ci sualda görək nə deyir? Qısa yanacağın yanma istəyinin kütləsindən asılı qrafiki. Yanacağın yanma istəyi Q bərabərdir Q vurulsun M-dir. Q xüsusi yanma istəyidir. Böyük Q yanacağın yanma istəyidir. M də həmin maddənin kütləsidir. Yəni xüsusi yanma istiliyi nə kütlədən nədir? Yanacağın yanma istəyindən asılı deyil. Yanacağın yanma istəyi yanma kütlədən düz mütənasib asılıdır. 48-də doğru cavab D bəndidir. 49-da qarşılıqlı təsirdə olan yüklü zərrəciklər necə hərəkət edir? Demək ki, 49-da qarşılıqlı təsirdə olan yüklü zərrəciklər bildiyimiz kimi demək burada təcillər artan təcillə yavaşlayan hərəkət edəcək. Təcil artacaq, amma yavaşlayan hərəkət edəcək. Artan təcillə yavaşlayan hərəkət edəcək 49-cu sualda. 50-ci sual. 50-ci sualda görəyin nə deyir bizə. 50-ci sualda nöqtəvi yükləri yüklərin arasında yerləşən A nöqtəsində yekun sahənin intensivliyi 0-a bərabərdir. Yüklərin A nöqtəsinə qədər olan məsafədən asılı qrafiki. Yox, arasında hansı münasibət doğrudur? Aha. Bunu necə yazarıq? Demək ki, bax bu yükün Q yükünün yaratdığı elektrik sahəsinin intensivliyi sağa doğru hərəkət edəcək. Sağa doğru. Demək bu Q nöqtəsinin yaratdığı elektrik sahəsinin intensivliyi 9 Q nöqtəsinin Q üçün yaratdığı elektrik sahəsinin intensivliyi isə sola doğru hərəkət edəcək təbii ki. Demək bunu necə yazarıq? Yəni Y bunu belə də yaza bilərik. Y1 çıxılsın Y2 bunların yaratdığı elektrik sahəsinin intensivliyi 0-dır. Yəni Y1 bərabərdir Y2 yazmalıyıq əslində. Yəni K vurulsun Q bölünsün R1 kvadrat. K Q bölü R kvadrat deyildi elektrik sahəsinin intensivliyi. Bərabərdir K vurulsun 9 Q bölünsün R2-nin kvadratı. K-lar ixtisar gedəcək, Q-lar ixtisar gedəcək. 1 bölünmüş R1-in kvadratı bərabərdir 9 bölünsün R2-nin kvadratı. R2 kvadrat bərabər 9 R1-in kvadratı. Yəni R2 bərabərdir 3 R1. Doğru cavab D bəndi olacaq 50-ci sualda. 51-ci sualda sistemin tarazlıqda olduğu nəzərə alaraq A cisminə təsir edən reaksiya qüvvəsini hesablayın. A nöqtəsinə təsir edən reaksiya qüvvəsi təbii ki, bax burada bu cisim ağırlıq qüvvəsi MJ-dir, 50 N aşağı, 50 N yuxarıdır reaksiya qüvvəsi. Demək, burada da 50 N olmalıdır. Yuxarı, aşağı 50-dir. Demək, 10 N yuxarı da artır, 10 aşağı. Burada da, demək, neçə olacaq? 40 N. Burada da N reaksiya qüvvəsi. N plus 40 bərabərdir 50 N, N bərabərdir 10 N. Doğru cavab A bəndidir.
Növbəti sual verilmişdə ideal qazın izoxor qızma və izoxor soyma prosesləri üçün Euler Venn diagramında X, Y və Z uyğun ifadələri müəyyən edin. 52-ci sualda bizə deyir. Demək, burada təbii ki, bir qazın təzyiqi izoxor proses əvvəlcə buna baxaq. V bərabərdir konstant, P bölünsün, T bərabərdir konstant. İzoxor qızma, izoxor soyma. İzoxor qızmada temperatur artır, təzyiq artır, təzyiq artır. İzoxor soyumada isə, demək soyumada temperatur azalır, təzyiq azalır. Bunu da nəzərdən keçirək. Demək, birinci halda deyir ki, qazın təzyiqi azalar. Qazın təzyiqi azalar, demək uyğun gələcək, təzyiq soyuyan zaman azalır. Bir, uyğun gələcək, dördə, zetə. Bir zeta uyğun gələr nəsə. Qazın həcmi dəyişmir. Həcm hər ikisində dəyişmir zaten. Həcm dəyişməyəcək hər ikisində. Qazın daxili enerjisi artır. Daxili enerjisi U bərabərdir 2-də 3 PV deyil miydi? Nə vaxt artar? Təzyiq artanda artar da. 3 uyğun gələcək bura. Qazın daxili enerjisi azalar. Təzyiq azalanda azalar. Təbii ki 4 uyğun gələcək bura. Qaz iş görmür. Həcm sabit olanda zaten iş görmür. 2-5 uyğun gələcək bura. Demək 3-2-5-1-4 deyə bəndinə uyğun gələr. Səhvləmirəmsə. 53-cü sualda açar sözləri uyğun arzılıqla sözlərdən uyğun arzılıqla istifadə etməkdə mətni tamamlayın. Demək, mayenin sərbəst səthində baş verən buxara əmələ gəlmə prosesi necə adlanır? Buxarlanmadır. Müəyyən temperaturda mayenin bütün həcmində baş verən buxara əmələ gəlmə prosesinə nə deyilir? Qaynama deyilir, təbii ki, bu qaynamadır. Müəyyən mayenin qaynadığı temperatur, demək, qaynama temperaturudur. Sonra mayə daxil edilən xarici təzyiq artdıqda qaynama temperaturu, təbii ki, burada da qaynama temperaturu artacaq, yüksələcək. Əksinə olanda da təbii ki, azalacaq. Əksinə soruşur bizdən, əksinə olanda da azalacaq. 4-5-2-1-3 olacaq. Azalacaq. Aşağı 3 düzdür. Növbəti suala baxırıq. 54-cü sualdır növbəti sualımız. 54-cü sualda nə deyir? 54-cü sualda da 4 mol 1 atomlu ideal qazın daxili enerjisi 960 joul artarsa, onun temperaturu neçə kelvin artar? Neçə kelvin artması üçün? Təbii ki, məsələni həll edək. Bunun üçün nü verib 4 mol, nüyü 4 mol verib. Daxili enerjisi u verib 960 joul. Demək və R verib 8 olsun mol vur kelvin. Bunun üçün temperaturda sabitdir. U bərabərdir 2-də 3 nü R delta T-yə. Demək, buradan da delta T-ni taparaq. Delta T bərabərdir. Delta T bərabərdir. Demək, nə olacaq? 2 delta U bölünsün 3 nü R-ə. Qiymətləri yerinə qoyub yazacaq. 2 vurulsun 960 bölünsün 3 vurulsun, neçədir? 4, 3 vur 4 vur 8. Bu da ixtisar apararaq da təbii ki, 4 ilə 8, 2 ixtisar gedici, burada 2 qalacaq. 2, 8-in 16, 16-in 7-də 48, 48, 20, 96, 48, 2, 20 qalır. Doğru cavab 20 olmalıdır burada da, 20 kelvin. Sonra 55-ci sualda nə deyir? 0 dərəcə Celsius temperaturda ideal qaz izoxor qızdırılır, yəni V bərabər konstant, temperatur artır. Qazın təzyiqi 2 dəfə artarsa, P2 bərabərdir, 2P1 olarsa, qazın sonraki temperaturunu dərəcə Celsius ilə hesablayın. Sonrakını T2-ni soruşur bizdən təbii ki. Necə hesablayarıq? Burada izoxor prosesisə P bölünsün, T bərabərdir, konstant. Yəni, P1 bölünsün, P1 böl P2 bərabərdir. P1 böl P2 bərabərdir, T1 bölünsün, T2 və yaxud da P2 bölünsün, P1 bərabərdir. T2 bölünsün, T1 eyni şeydir, qi fərq yoxdur. Bərabərdir, 2 yazarıq. Buradan T2 bərabərdir, 2T1. 0 dərəcə Celsiusdə 273 kelvin deyil miydi? Elə deyil miydi? Bərabərdir, 2 vurulsun, 273 bərabərdir, 546 kelvin. Bu da 273 dərəcə Celsius eləyəcək. 273 dərəcə Celsius soruşur. Bizdə də 273 dərəcə Celsius yazarıq. 56-da soruşur, hansı ifadələr doğrudur? Doymayan su buxarı bir halından iki halına keçidikdə. Doymayan su buxarını bir halından iki halına keçidikdə. Yəni, izotermik sıxmaqla, T bərabər konstant həcmi azaldırıq. Demək, keçişdə nə olacaq? Təbii ki, burada bir sıxlığı artacaq.
Həcm azalırsa rho bərabərdir, m bölünsün v sıxlığı artacaq. Sonra 2 sıxlıq dəyişmir, səhvdir. Bu olmaz. Sonra 3 kütləsi azalar. Bu da səhvdir. Kütlə artacaq. 4 kütləsi dəyişmir. Kütlə daha doğrusu kütləsi artmır, kütlə dəyişmir bu da. Təzyiqi artır. Təzyiqi təbii ki, təzyiqi artır. Həcm azalanda təzyiqi artacaq. Düzdür bu da. Sonra bu da düzdür. 6 səhvdir. Demək burada 1, 4, 5 olacaq. 1, 4, 5 olmalıdır. Sonra 57-ci sualda. 57-ci sualda nə deyir? Deyir, uyğunluğu müəyyən edin. Verin müştəri buzun temperaturunu zamandan asılı qrafik vermişdir. Qrafik 0T1 aralığında 0T1 aralığında demək necə olacaq? Temperatur artır təbii ki 260-dan 273-ə gedir. Temperatur artır. 1-ə A uyğun gəlir. 2T1-T2 aralığında burada dəyişməyəcək. Sabit qalacaq. Demək, buzun kütləsi daha doğrusu burada buzun kütləsi azalacaq. Burada mayə çevrilir də. Mayə çevrilir. Buzun kütləsi azalır, mayın kütləsi artır. Demək, 1T1-T2 aralığında 1B, burada da suyun kütləsi artır, C uyğun gələr. T2-T3 aralığında artıq burada da uyğunluq necə olacaq? Demək, temperatur artacaq. Temperatur buxarı desəydi, buxara çevrilir. Onu da yaza bilərdik. Temperatur artacaq 57. 58-ci suala baxırıq. Həm onlar situasiyalı suallardır. Situasiya suallarda görəyi nə deyir? Demək, deyir ki, kütləsi 2 çağırmanın cisim əvvəlki su ilə doldurulmuşdur. Əvvəlcə su ilə doldurulmuşdur. Daha doğrusu kütləsi 2 çağırmanın cisim əvvəlcə su ilə doldurulmuş qaba, sonra isə kerosin ilə doldurulmuş qaba salınır. Cisimin suyun səthində kerosin isə daxilində üzdüyü müşahidə edilir. Ru suyun sıxlığı 1000 verilib, ru kerosinin sıxlığı 800 verilib, jədə verib 10. İndi bizdən nə soruşur? 58. Cisimin suyun səthində kerosin isə daxilində üzmə səbəbini əsaslandırmaqla izah edin. Burada belə deyək də, demək nə olacaq? Burada gördüyümüz kimi ru suyun sıxlığı, ru su təbii ki, ru cisimdən böyükdür. Böyükdür, ru cisimin sıxlığından böyükdür. Və əgər ru cisim ru suya bərabər olsaydı, burada da ikincisində isə ru kerosin ru cisimin sıxlığına bərabərdir ki, üzür. Burada da ifarlıq qüvvəsi mg-yə bərabərdir. Mg-yə bərabərdir, cisim suyun səthinə qalxar o üzür. Burada da ifarlıq qüvvəsi mg-yə bərabər olduğuna görə cisim mayının daxilində üzəcək. Sonra ikincisində cisimin həcmini litrli hesablayın. Cisimin həcmi V cisim bərabərdir. Demək, V cisim bərabərdir. M bölünsün, M cisim bölünsün, R cisim bərabərdir. Bizdə deyir, kütlə 2 kq-dır. 2 bölünsün, R cisimdə 800 deyil miydi? 2800-ü 0-dan. Demək, 200-ü 20-ni bölündə 0-dan. Demək, o da neçə eləyəcək? 2-ni bölündə 0, 20-ni bölündə 0, 200-ü 0, 2000-i 2 dəfə, 4000-i 5 dəfə, bu da eləyəcək, demək, 25, təqribən 25 kub, 2,5 kub metr, 2,5 litri, daha doğrusu 2,5 burasının onusunu mənfi 3 eləyəcək. Sonra bizdən nə soruyor? Litrli hesablayın. Hələ litrli hesabla deyirsə, 2,5 litrdə, bunu da nə hesablayıq ki? Sonra, cisimin sıxışdırıb çıxardığı kerosinin həcminin suyun həcmindən neçə litr çox olduğunu hesablayın. Təbii ki, burada V deyir ki, cisimin sıxışdırıb çıxardığı kerosin həcmi suyun həcmindən neçə litr çoxdur. Və demək, kerosindəki cisimin həcmi bərabərdir sıxışdırılan cisimin həcminə. Demək, burada V batan cisimin həcminə görə V cisimin həcmi demək, V batan vurulsun ru cisim bölünsün ru mayə şəkildə yazarıq. Burada biz nə demək, cismin həcmi, daha doğrusu V cismin həcmi idi bu. V cismin həcmi 2,5 deyilmi? Ru cismin demək, sıxlığı, kerosin sıxlığı 800-dür. Ru mayənin sıxlığı. Bu belə deyək də, ru cisim, V cisim bərabərdir. Ru cisim, V cisim bərabərdir. Ru mayı vurulsun V batan mayının həcminə. Bizdə də soruşur ki, neçə litr çox olduğunu soruşur. Mayıya batan cisim həcmini taparaq, sonra neçə litr çox olduğunu taparaq asanlıqla. Bölünsün 1000-ə bərabərdir. Bu neçə eləyəcək? 2000-i də 1000-ə böləndə 2 dəfə eləyəcək. 2 litr.
Əvvəlcə 2 anda 5 litr deyil mi cismin həcmi? Burada da 2 litri batıbsa deməli neçə litri çoxdur ki? Kerosinin həcminin suyun həcmindən neçə litri çox olduğunu soruşursa 2 anda 5-dən də 2 anda 5 deyil, çıxsın 2-yə, bu da bərabərdir. 0,5-də bu da getdi. 0,5 litr çoxdur. Bu qədər uşaqlar, sağ olun. Təşəkkürlər.